Dünya liderlerinin İlham Əliyevə təbrikləri davam edir. Ölkə başçısını kimlər təbrik etdi? Azərbaycan Demokratik Respublikasının 100 illiyi münasibətilə ünvanlanmış təbrik məktublarında hansı məsələlərə toxunuldu? Prezident İlham Əliyevin məhkum edilmiş bir sıra şəxslərin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi münasibətilə əff olunması haqqında sərəncamının icrasına başlanılıb. Əff olunan bütün məhkumlar günün sonuna kimi azadlığa buraxılacaq. Rusiyanın Türkiyədəki səfiri Karlovun cinayətində şok detal. Onun qatilinin yaxınlıq etdiyi rus qadın ifadəsində hansı ilginc məqamları danışdı? Rusiyanın Ermənistana tor sistemləri verməsi mümkündürmü? Bu vəziyyətdə hərbi potensial imkanlarına görə Ermənistanın ölkəmizi üstələmək imkanı varmı? Politoloq Tofiq Abbasov açıqlayır. Baş qərargah rəisi Akopyanın işdən qovulma səbəbi nədir? Akopyan həqiqətən mi Rusiyanın adamıdır? O hansı xüsusiyyətlərinə görə Ermənistan ordusunda xüsusi statusa malikdir? Politoloq Elçin Mirzəbəyli açıqlayır. Bu və ya digər maraqlı xəbərləri Axaraz'da oxuya bilərsiniz.